Biz məcburi köçkünləri mümkün qədər tez qaytarmaq istəyirik. Onlar bu qədər gözləyiblər. Lakin ən böyük problem minalardır. Bunu Prezident İlham Əliyev ADA Universitetində Cənubi Qafqaza Yeni Baxış münaqişədən sonra İnkişaf və Əməkdaşlıq adlı konfransda Roma Spienza Universitetindən Daniel Pomier Vincelli'nin ünvanladığı sualı cavablandırarkən deyib. Ermənistan bizə minaların xəritəsini verməyib. Baxmayaraq ki, biz bunun onlarda olduğunu bilirik. Müharibə bitəndən sonra bizim hərbiçilərdən başqa yalnız mülkü şəxslər arasında 100-dən çox itkimiz var. 100-dən çox insanın 20-dən çoxu minalardan həlak olub. Bu daha bir müharibə cinayətidir. Çünki müharibə bitib. Niyə siz bizə minaların xəritəsini vermirsiniz ki, biz həmin əraziləri təmizləyə bilək? Ona görə də minaların təmizlənməsi ilə bağlı çox işlər görülməlidir. Minaların təmizlənməsi çox uzun bir prosesdir. Bu, vaxt tələb edir. Çünki bizdə kifayət qədər ixtisaslı kadr yoxdur. Hazırda biz trening təşkil edirik və həmçinin avadanlıq alırıq. İkinci mühüm məsələ və ona artıq start verilib, bu, dəymiş ziyanın hesablanmasıdır. Çünki biz Ermənistanı törətdikləri dağıntılara görə beynəlxalq hüquqi təsisatlarda məhkəməyə verməyə planlaşdırırıq. Bu səbəbdən biz bütün dağıntıları sənədləşdiririk. Hər bir tikili üçün xüsusi pasportlar yaradırıq ki, bu hüquqi prosedur üçün sənəd olacaq. Və əlbəttə ki, infrastruktur layihələri, çünki biz insanları heç nəyin ortasına göndərə bilmərik. Orada layiqli yaşayış standartları olmalıdır. Biz artıq layihələrə başlamışıq. Mən onlardan bəzilərinin adını seçə bilərəm. Məsələn, Füzulidən Şuşaya, Şuşadan Cəbrayıla, Horadizdən Zəngilana, Bərdədən Ağdama avtomagistralların tikintisinə artıq başlanılıb. Bunların hamısı ilə bağlı proses artıq gedir. Büdcə təsdiqlənib. Elektrik enerjisi istehsalı, xətlər, Şuşaya xət artıq çəkilib. Şuşada elektrik stansiyası tezliklə açılacaq. Və qeyd etdiyim kimi, maksimum 2 ilə bütün Qarabağ elektrik enerjisi ilə təchiz olunacaq. Sonra su təchizatı, su kəmərləri yoxdur. İnsanlar ora getsələr, nə yiyəcəklər, nə içəcəklər, kənd təsərrüfatı ilə necə məşğul olacaqlar? Biz düzgün planlaşdırmalıyıq və əlbəttə ki, şəhər salma, çünki hər şey yerlə yeksən edilib və ona görə də yeni şəhər salma layihələri olacaq. Hazırda bununla da bağlı proses gedir. Biz dərhal başlamışıq və sizə deyə bilərəm ki, bizim təsdiqləyəcəyimiz ilk şəhər salma layihəsi Ağdam və həmçinin digər şəhərlərdir. Biz Zəngilanda, kəndlərdən birində pilot layihəyə başlamışıq. Ağıllı kənd. Düşünürəm ki, bərpa işlərinə ola bilsin, gələn ay, ola bilsin, iyunda başlanacaq. Ümidvaram ki, ilin sonuna dək bu pilot layihə artıq həyata keçiriləcək. Eyni zamanda mən müxtəlif ölkələrdən olan tərəfdaşlarımızla, təmaslarım zamanı bizə şəhər salma, kəndlərin tikintisi ilə bağlı ideyalar verə biləcək şirkətləri cəlb etmək üçün bu məsələni qaldırmışam. Biz bu şirkətləri bizimlə işləməyə dəvət etmək istəyirik. Çünki bizim tikinti imkanlarımız bu əraziləri bərpa etmək üçün yetərli deyil. Dediyim kimi, biz 4 Lüksemburq bərpa etməliyik. Bu ciddi işdir. Bu səbəbdən onların hamısının nə vaxt qayıdacağını demək çətindir. Amma onlar mərhələli şəkildə qayıdacaqlar. Böyük ehtimal ki, qayıdış infrastruktura yaxın olan kəndlərdən başlayacaq. Məsələn, Ağdam, Füzuli, Cəbrayıldə elektrik və su xətlərini çəkmək daha asan idi və yavaş-yavaş biz davam edəcəyik. Eyni zamanda biz hazırda Laçında hava limanının inşasını planlaşdırırıq. Çünki Laçına getmək asan deyil. Oranı inşa etmək üçün yük təyyarələrinə ehtiyac var.
Həmçinin Kəlbəzərə də yol çəkilir. Mövcud yol indi Rusiya sülh məramlarının nəzarəti altındadır. Bu yoldan istifadə edirik. Ancaq bəzən nə vaxt və necə olacağı bilinmir. İndi biz çoxlu tunellər inşa etməliyik. Çünki dağların hündürlüyü 3500 metrə çatır. Və burada əvvəllər yol olmuyub. Beləliklə, dəqiq nə vaxt olacağını demək mənim üçün çətindir. Ancaq ümidvaram ki, gələn ildən etibarən mərhələli şəkildə köçkünlərin ilk qrupu yerləşdirilməlidir.